Son zamanlar ölkəmizdə vətəndaşlarla dövlət orqanları arasındakı münasibətlərin tənzimlənməsi məqsədilə bir sıra addımlar atılıb. Məqsəd isə vətəndaşların müraciətlərinin operativ şəkildə baxılmasını təmin etməkdir. Ancaq hələ də bəzi dövlət idarələrində və özəl sektorlarda çalışan şəxslər süründürməçilik halları yaradırlar. Bu öz növbəsində vətəndaş-məmur münasibətlərini gərginləşdirir. Elə bu sahədəki mövcud durumla bağlı Yevlax şəhərində sorğu keçirdik. Maraqlıdır, görəsən 2012-ci ildə Yevlax sakinləri ən çox hansı dövlət orqanları tərəfindən süründürməçilik hallarına məruz qalıb? Vətəndaşın problemi varsa, bu mütləq hüquqi əsaslar çərçivəsində həllini tapmalıdır. Bu zaman isə vətəndaş aidiyyatı dövlət orqanlarına müraciət etməlidir. Ancaq rəsmi müraciət olunan bir çox dövlət orqanları subyektiv səbəblərdən insanları get-gələ salır. Bir sözlə, vətəndaşın işlə bağlı bütün sənədləri yerli yerində olduğu halda belə, yenə də bəzi dövlət qurumları onların hüquqlarını pozur. Bu sahədəki mövcud vəziyyəti öyrənmək üçün Yevlax şəhərinin sakinləri arasında sorğu keçirdik. Sualımız isə belə oldu ki, görəsən 2012-ci ildə Yevlax sakinləri ən çox hansı dövlət orqanlarında süründürməçilik hallarına rast gəlib? 2012-ci ildə ən çox hansı dövlət orqanlarında süründürməçiliyə məruz qalmışsınız? Valla, desəm ki, heç birində, yox. Heç birində, yaxşı hökumətimiz var, yaxşı dövlətimiz var. Ən çox hansı dövlət orqanları tərəfindən süründürməçilik hallarına rast gəlmişsiniz? Heç bir, rast gəlməmişim. Valla, mən onu deyə bilmərəm. Hansısa bir dövlət orqanına getmişsiniz, müraciət etmişsiniz, sizə problem yaradı? Yox, heç bir olmayıb elə bir şey. Ünvanlanan suallar müxtəlif şəkildə cavablandırıb. Bir çox hallarda nədənsə və kimdənsə qorxmuş kimi davranan vətəndaşlardan bəziləri problemlərin olduğunu etiraf ediblər. Ən çox bu sosial məsələlər üzrə bağlı baxan orqanlardan. Sosial məsələlərə baxan orqanlarda çox sürünməçilikdir. Bax, hal-hazırda da gedir o sürünməçilik. Fikrini öyrənmək istədiyimiz sakinlərdən danışa bilməyənlər də oldu, əlini yelləyib gedənlər də. Qeyd edək ki, hüquqi dövlət prinsiplərinin yer aldığı konstitusiyamızda hər vətəndaşın ali hüquqları təsbit olunub. Ona görə də həm dövlət özəl sektorlar qanun vericiliyinin tələblərinə uyğun olaraq vəzifələrini icra etməlidir. Nikbin Qasımlı, Nigar Mustafayeva, Faiq Yusifoğlu, LTV Yevlax.